إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. Əmmə ba'd. Əziz, möhtərəm müsəlman qardaşlarım, həmişə olduğu kimi hamınıza Allahdan qorxmağı və Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsiyyət edirəm. Yenə namazın əzəməti barədə olan dərslərimizi davam edirik. Keçən söhbətimizdə Peyğəmbər sallallahu aleyhi və səlləmin bir hədisindən danışdım. Həmin hədisdə Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, münafiqlər üçün ən ağır gələn namaz sübh namazı və bir də işa namazıdır. Əgər onlar bu iki namazda nə qədər xeyir, bərəkət olduğunu bilsəydilər, iməhliyə olsa belə o namaza, cəmaat namazına gələrdilər. Bu hədis həmin bu iki namazın fəzilətinə, bu namazda olan xeyir, bərəkətə dəlalət edir. Bu namazda olan xeyir, bərəkət nədən ibarətdir? Fəziləti nədən ibarətdir? Onu başqa bir hədis açıqlayır. Başqa bir hədisdə Abdurrahman İbni Əbu Əmra rahiməhullah rəvayət edir, deyir ki, bir gün mən məscidə gəldim, Osman İbni Affana rast gəldim. İşa namazına az qalmışdı. O məsciddə bir tərəfdə oturdu, mən də ona yaxınlaşıb onun yanında oturdum. O mənə nəsiyyət edib dedi, qardaş oğlu, mən Rasulullah sallallahu aleyhi və səlləmin belə buyurduğunu eşitmişəm. Kim işa namazını cəmaatla birlikdə qılarsa, sanki gecənin yarısını namaz qılmış sayılar. Kim də sübh namazını cəmaatla birlikdə qılarsa, sanki bütün gecəni namaz qılmış sayılar. Bu hədisdən aydın olur ki, əgər sübh namazını və işa namazını cəmaatla bir yerdə qılsan, sanki bütün gecəni namaz qılmış sayılacaqsan. Bu hədisdən elə başa düşülməməlidir ki, əgər sübh namazını və işa namazını cəmaatla bir yerdə qıldınsa, gecə namazına qalxmayasan. Yox. 5 fərz buyurulan namazdan sonra ən fəzilətli, ən xeyirli namaz gecə namazıdır. Bacardığınız qədər onu yerinə yetirin. Gecə namazını qılsanız, gecə namazında qalxıb Allaha yalvarsanız, Allahdan öz diləklərinizi, istəklərinizi istəsəniz, onun sonra necə gerçəyə çevrildiyini görəcəksiniz. Vallahi ki, Allah s.ə.v. bəndəsinin əllərini boş qaytarmır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Rəbbiniz həm səxavətli, həm də həyalıdır. Əllərini ona tərəf qaldırıb, dua edən bəndəsinin əllərini boş qaytarmağa utanır. Sən nə vaxt Allahdan istədin, Allah sənə vermədi. Əbu Bakır ibn Süleyman ibn Əbu Həsmi rəvayət edir ki, bir dəfə Ömər ibn Xattab radiyallahu atam Süleymanın sübh namazına gəlmədiyini gördü. Namazdan sonra Ömər bazara getdi. Bizim evimiz bazarla məscidin arasında yerləşirdi. Evimizin yanından keçəndə Ömər radiyallahu anhu nənəmdən Şifa binti Abdullahdan soruşdu ki, Süleyman sübh namazına niyə gəlməyib? Namazda görmədim onu. Anası da cavabında deyir ki, o gecəni uzun uzadı namaz qılıb, yorulub deyə
sübh namazına məscidə gələ bilməyib. Onda Ömər ibn Xattab radiyallahu anhu gözəl bir söz deyir. Deyir ki, mənim üçün sübh namazını cəmaatla bir yerdə qılmaq həmin gecəni namaz qılmaqdan daha əzizdir. Demək istəyir ki, cəmaatla bir yerdə olmağın fəziləti daha böyükdür. Bu da cəmaat namazının fəzilətindən xəbər verir. Namazın əzəmətinə dəlalət edir. Göstərin görüm, hansı bir əməldə davamlı olaraq insanlar bir yerə toplaşır. Harada? Ancaq namazda. Namaz insanı yaşalır. Cəmaat namazı isə xeyirli, bərəkətli, fəzilətli bir əməl sayılır. Və kim cəmaatla bir yerdədirsə, Allahın əli onun üzərindədir. Nəzarəti həmişə onunladır. Kim cəmaatdan ayrılırsa, məşhur hədisdə ki gəlir, sürüdən ayrı düşmüş qoyunu canavar necə tez ələ keçirirsə, cəmaatdan ayrılmış müsəlmanı da şeytan tez yoldan çıxarır. Bu rəvayətdən aydın olur ki, Ömər ibn Xattab radiyallahu anhu rəiyyətindən hal-əhval tutarmış. Onların digər işlərində də həmçinin onlara nəzarət edərmiş. Və hər şeydən çox namazları ilə maraqlanarmış. Bilirsiniz niyə? Çünki əgər adam namazını doğru düzgün qılmasa, Allah üçün onu yerinə yetirməsə, o biri işlərində də düzgün adam olmayacaq. Allah Subhanahu Quran-ı Kərimdə buyurur ki, namaz insanı yaramaz işlərdən, pis əməllərdən çəkindirir. Əgər adam namazı Allah üçün qılmırsa, Allah üçün onu yerinə yetirmirsə, vaxtını keçirirsə və s. şeytana yol açır. Şeytana yol açır ki, şeytan onu yoldan çıxarsın. Yenə Ömər radiyallahu anhudan rəvayət olunan bir gözəl hədisdə deyilir ki, xəlifə olduğu dövrdə şəhərlərə valilər, canişinlər təyin edir. Onlara belə bir nəsiyyət edir. Deyir, sizin görəcəyiniz işlər arasında mənim üçün ən əhəmiyyətli olanı namazınızdır. Diqqət edin, görəcəyiniz işlər arasında mənim üçün ən əhəmiyyətli olan namazdır. Kim onu qoruyarsa, vaxtlı-vaxtında qılarsa, dinini qorumuş olar. Kim də onu tərk edərsə, özünə buyurulan digər işləri daha tez tərk edər. Bilin ki, namaz qılmayan kimsənin İslamdan heç bir payı yoxdur. Ömər radiyallahu anh sözüdür. Ömər radiyallahu anh yaxşı bilirdi ki, əgər insan Allahın qarşısında boyun əyməkdən çəkinərsə, başqa cür desək, Allaha xəyanət edərsə, ona iş tapşıran adam da ona nəzarət etmədikdə əlbəttə ki, onu da aldadar, ona da xəyanət edər. Namazını tərk eləməyi, buraxmağı hələ demirəm. Vaxtlı-vaxtında qılmayanlar barədə görün Peyğəmbər sallallahu aleyhi ve sellem nə buyurur? Deyir, hər kim namazını vaxtlı-vaxtında qılsa, qiyamət günü bu namaz onun üçün bir nur, onun lehinə bir dəlil və bir də onun nicat tapması üçün bir səbəb olar. Namazını qılmayan kimsə isə nə bir nuru olar, nə bir dəlili, nə də ki, nicat tapmaq üçün bir qurtuluş yolu. Hədisin axırına baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem nə buyurur? Deyir ki, beləsi qiyamət günü Qarunla, Fironla, Hamanla və Ubey ibn Xələf ilə bir yerdə həşr olunacaq. Kim kimi ilə dostluq edirsə, kiminlə oturub durursa, onunla bərabər də qiyamət günü həşr olunacaq. Yaxşı insanlarla oturun, durun, onlar sizə yaxşı təsir etsin, sizə gözəl əxlaq öyrətsin,
gözəl yol göstərsin, gözəl nəsiyyətlər etsin. Yaramaz insanlarla oturub duracaqsa, əlbəttə ki, sizi öz yoluna çəkəcək. Pis əməllərə dartacaq. Peyğəmbər sallallahu aleyhi və səlləm yaxşı dostla pis dostun məsəlini çəkir. Bilirsiniz, məşhur hədisdir. Deyir, yaxşı dostla pis dostun məsəli ətir satanla körük vuranın məsəlinə bənzəyir. Ətir satanın yanına gəlib getdikdən sonra sənin üstündən gözəlik gəlir. Körük vuranın yanına gəlib getdikdən sonra üstündən tüstü hissi gəlir. Həmsinin bu xüsusda, yəni eyni ilə hədisə uyğun şairimizin, Nizami Gəncəvinin gözəl şeir parçası var. Deyir, yaxşı adamlarla sən ol həm söhbət, yaxşıdan yaxşılıq görərsən fəqət. Çəməndə oturan gül ətri verər. Nadanla otursan, zərəri dəyər. Qardaşlar, kiminlə oturub durduğunu o insanlara baxın, diqqət edin. Və eləcə də həmişə dua edin ki, Allahım, bizi yaxşı dostlarla dostluq eləməyə müvəffəq elə və bizi pis dostlardan, pis insanlardan uzaq elə. Ömər ibn Xattab radiyallahu anhu sübh namazını cəmaata qıldırdığı zaman Əbu Lu'lu onu xəncərlə vurur. Namazdayken vurur. Və Ömər radiyallahu anh huşunu itirir. Huşunu itirir, götürüb gətirirlər evinə, məscidə yaxın olur evi, hücrəsi. Uzadırlar yatağına. Özünə gələn kimi birinci sualına baxın. Cəmaat namazı tamamladı mı? Diqqət edin. Cəmaat namazı tamamladı mı? Namaz onlar üçün əzəmətli bir şey idi. Hər şeydən əziz idi. Necə ki, Rasulullah sallallahu aleyhi ve sellem hədisdə deyilir, bu həyatda mənim üçün 3 şey sevdirildi. Həyat yoldaşları, ətir və bir də deyir, gözümün ağı qarası olan namaz. Namaz onlar üçün hər şeydən əzəmətli, hər şeydən şirin, hər şeydən əvvəl, qabaq idi. Və Ömər radiyallahu anhu da özünə gələn kimi dərhal soruşuldu. Cəmaat namazı tamamladı mı? Yəni, demək istəyir ki, mənim vurulmağım, bu fitnə cəmaatın parçalanması üçün səbəb olmamalıdır. Necə ki, Məhəmməd sallallahu aleyhi və səlləmin vəfatı cəmaatın parçalanmasına səbəb olmadı. Əbu Bakır radiyallahu anh hamısını bir yerə yığdı. Eləcə də xəlifə Ömərin radiyallahu anhının başına gələn bu müsibət cəmaatın parçalanmasına səbəb olmamalıdır. Ömər radiyallahu anhu vurulandan sonra hələ 3 gün yaşayır. Yaralı ikən 3 gün yaşayır, 3 gündən sonra vəfat edir. Həmin günlər ərzində Misvar İbn Məxrəmə deyir ki, mən gəldim Ömər ibn Xattabı sübh namazına oyadım. Sübh namazının vaxtında gəlir xəlifəni oyadır. Namaza oyadır. O yuxudan oyanan kimi dedi, gedək, namaz qılmayan kimsənin İslamdan heç bir payı yoxdur. Bunu dedi, sonra qalxıb yarasından qan axa-axa cəmaat namazına getdi. Subhanallah, onların halına baxın, indikilərin cəmaat namazından, məsciddən uzaq düşən, beləliklə də İslamdan, dindən uzaqlaşan kimsələrin halına baxın. Alimlərdən biri ibrətamiz bir rəvayət danışır, müasir alimlərdəndir. Deyir, mən uşaq ikən təravih namazlarına gəlirdim. Babam məni təravih namazlarına gətirirdi. O vaxtlar Mədinə məscidində təravih namazları qılınarkən 300 yarım oxuyurdular. Buna səbr eləmək, dözmək çox çətin idi. Həm də uşaq 12-13 yaşlarında. Deyir, mən içimdə sıxılsam da babama ehtiram göstərdiyimdən, həm də hamı namaz qılır, mən də onlarla bərabər o namaza durub namazımı qılırdım. Halbuki təravih namazı
o qədər qılmaq vacib deyil. Az da qılsa olar. Lakin Allah s.ə.v. bir gün mənə elə bir ibrət göstərdi ki, o gündən bu günə qədər mən o namazları canla, başla yerinə yetirirəm. Mən deyir, yenə bir gün sıxılırdım ki, yenə 300 yarım burada dayanıb namaz qılacaq. 2 saatdan çox aparır, vaxt gedir. Elə bu vaxt baxdım ki, cərgələr ki, düzüldü təravih namazına, baxdım ki, bir yaşlı adam gəlib yanımda durdu. Təkbir gətirib, namaza durub, başımı aşağı əyəndə baxdım ki, ayağının biri yoxdur. Axıra kimi ayaq üstə namazını qıldı. Söykənərək. O dövrdə Peyğəmbər sallallahu aleyhi və səlləm də belə edərmiş. Son günlərində 4 gün ki, ölüm yatağına düşür, əzizlərinin, yaxınlarının qoluna girib namaza gələrmiş. Abbasının, Əli İbn Əbi Talibin radiyallahu anhın qoluna girib namaza gəlir, söykənli halda, oturulu halda, axır ki, cəmaatla bir yerdə namazını qılırmış. Bütün bunlar hamısı namazın əzəmətinə dəlalət edir, qardaşlar. Bu şirinliyi dadmaq üçün insanlar nə qədər əziyyətlər çəkərdilər. İndi Allah subhanətə sizə o neyməti nəsib edib, rahatlıqla o cəmaat namazını qılmaq imkanı yaranıb, bu fürsəti əlinizdən verməyin. Xüsusilə qeyd etmək lazımdır ki, sübh namazında və ondan sonraki vaxtda ayrıca böyük bir bərəkət vardır. Hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm əllərini qaldırır, Allaha yalvarır. Sonra sahabələrinə buyurur ki, Allah mənim ümmətimin günün əvvəlinə bərəkət vermişdir. Gününün əvvəlini, birinci yarısını bərəkətli etmişdir. O dövrlərdə tacirlər sübh namazından sonra dükanlarını açarlarmış. Bərəkətli vaxtda. Gün ortaya qədər bərəkətli olan vaxtdır. Ondan istifadə edin. Hər kəs öz sahəsində bunu təcrübədən keçirə bilər. Gün ortaya qədər görəcəyin işləri görəcəksən nə cür bərəkətli olacaq. Gün ortadan sonrakına da baxacaqsan, müqayisə edib özün görəcəksən. Və istəyirsənsə ki, həmin günün bərəkətli olsun, sübh namazına qalxmalısan. Sübh namazına yatıb qalsan, o günün sənin getdi. Bərəkətsiz olacaq. Əhval-ruhiyyən də korlanacaq. Dəlil, İmam Buxarinin rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm deyir, sizlərdən biri yatdığı zaman şeytan onun boynunun ardına 3 düyün vurur. Və hər düyün vurduqca gecə uzundur, yat deyir. Həmin adam da dərin yuxuya gedir. Əgər o kimsə oyanıb Allahı zikr etsə, düyünlərdən biri açılar. Oyanan kimi nə deyirsən? Elhamdülillahilləzi əhyənə, bə'dəmə əmətənə və iləyhin nüşur. Bizi öldürdükdən sonra dirildən Rəbbimizə, Allaha həmd olsun. Oyanmaya da bilərsən. İnsan yatanda ölür, ruhu bədəndən çıxır. Quran ayəsi ilə təsdiqlənib bu. Allah hökm verərsə, o ruh sənə qaydar, oyanarsan, həyatı davam edərsən, əks halda ölüb gedəcəksən. Ona görə yuxudan oyananda Rəbbinə şükür eləyirsən ki, səni oyatdı. Lakin duanın sonunda yenə deyirsən ki, biz gec-tez Rəbbimizin huzuruna qaydacaq. Və iləyhin nüşur. Onun huzuruna toplaşacaq. Həmçinin dua edib deyirsən, Elhamdülillahilləzi afəni fi cəsədi və raddə aleyyə ruhi və əzinə li bi zikri. Bədənimə salamatlıq verən, ruhumu mənə qaytaran və adını zikr etməyə mənə müvəffəqiyyət verən Rəbbimə həmd olsun. Elə bilirsin, hər kəsə Allaha zikr etmək nəsib olur. Nə qədər zikr eləmişsiniz bugün? Özünüz vicdanla sual verin, görəcəksiniz.
Əgər səhər durub zikr eləmək sizə nəsib olsa, birinci düyün açılacaq. Rasulullah s.ə.v deyir, dəstəmaz alsa ikincisi açılacaq və sübh namazını qılsa üçüncüsü açılacaq. Və beləliklə də o adam səhər, gümrah və əhval ruhiyyəsi yaxşı olduğu halda yuxudan oyanır, günü də xeyirli, bərəkətli olur. Əks halda isə əhval ruhiyyəsi çox pis, özü də əzgin halda yuxudan oyanır və həmin günü də xeyirsiz olur. Namazın əzəmətinə dəlalət edən birinci hədis bu idi. Cəmaat namazını, sübh namazını cəmaatla bir yerdə qılmaq. İkincisi, yenə namazın əzəmətinə dəlalət edən namazı tam şəkildə qılmaqdır. Tam şəkildə. Diqqət edin, çox qəribə hədisdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, oğurluq edən insanların ən pisi öz namazından oğurlayanlardır. Sahabələr təəccüb edir. Onlar hamısı bilir ki, təbiidir ki, oğurluq ancaq maldan olur. Hardansa nəyisə götürmək. Namazdan oğurluq nə cür olur? Sual verirlər, ya Rasulullah, bu necə olur? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, namazının rükusunu və səzdəsini tam olaraq yerinə yetirmir, beləliklə də namazından oğurluyur. Namazın rükusunu, səzdəsini tam olaraq yerinə yetirmir. Rükuya getdikdə tam getmir və ya olduqca aşağı əyilir. Halbuki düz saxlamalıdır belini. Həmçinin səzdəyə getdikdə səzdəyə gedən kimi qalxır. Sanki xoruz tək yer dimdilir. Bunları Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan edir. Bu cürlə namaz qılmaq namazdan oğurluq etmək sayılır. Abu Hureyra radiyallahu anh rəvayət edir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm məscidə daxil oldu. Bir nəfər də onun arxasınca məscidə daxil oldu. Adam gedib qıraqda namazını qılıb gəldi. Rasulullah sallallahu aleyhi və səlləmə salam verdi. O da onun salamını aldı. Salamını aldıqdan sonra ona dedi, qayıt get namazını qıl. Sən namaz qılmadın. Adam yenə gedir namaz qılır. Qayıdır, salam verir. Peyğəmbər sallallahu aleyhi və səlləm yenə onun salamını alır. Yenə deyir, qayıt get namazını qıl. Sən namaz qılmadın. Bu hadisə 3 dəfə təkrar olur. 3-cü dəfə adam gəlir, deyir ki, ya Rasulullah, səni haqq ilə göndərən Allaha and olsun ki, bundan başqa namaz bilmirəm. Başqa cürünü bilmirəm. Mənə düzgün qaydasını, namazın düzgün qaydasını öyrət. Onda Rasulullah s.ə.v namazın qaydasını öyrədir. Deyir ki, namaza durduğun zaman onu rahat-rahat yerinə yetir. Rüküyə getdikdə belini düz saxla. Rahatlıqla onu yerinə yetir. Səzdədə də həmçinin belini düz tut. Rahatlıqla onu yerinə yetir. Rahatlığın özü namazın qəbul olunması üçün şərtdir, rükündür. Əgər o olmazsa namaz batil olar. Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərin birində deyir ki, namaz qılan adam rükusunu, səzdəsini düzgün yerinə yetirməsə, onun namazı qəbul olmaz. Odur ki, çalışın namazınızı qılarkən fikriniz namazda olsun. O adamın ki, fikri işinin gücünün yanında olur. Əlbəttə ki, o tələmtələsi namazını qılıb gedir. Və həmin o tələmtələsi qıldığı namazın qəbul olunub, olunmayacağı sual altında qalır. Və namazın da bu cür rahatlıqla qılınması namazın əzəmətinə dəlalət edir. Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün baxır ki, bir nəfər namazını tələmtələsi qılır. Səcdəni də tələmtələsi yerinə yetirir. Baxır ona, sonra belə buyurur. Əgər o bu halda ölərsə, baxın ha, namazda ölərsə. Əgər o bu halda ölərsə, biz bilirik ki, namazda ölən adam inşallah cənnətlikdir. Xoş sonluqdur ki, namazda ona Allah Teala ölüm nəsb edir. Elə deyil? Ancaq namazını düzgün yerinə yetirmədiyi təqdirdə Peyğəmbər s.ə.v görün nə deyir? Əgər o bu halda ölərsə, Muhammed s.ə.v dini üzərində ölmüş
hesab edilməz. Allahu akbar. Namazınıza diqqət getirin, qardaşlar. Namazın şirinliyini dadan insan namazı düzgün yerinə yetirmiş olur. Əgər sən namazı qıldıqda ondan o şirinliyi dadmırsansa, o deməkdir ki, sən onu doğru düzgün yerinə yetirmirsən. Necə gəldi edirsən? Təsəvvür edin, böyük bir adamın qarşısında durursan, rəhbərlikdən. Və o səni tərif edir. O səni təriflədikdə sənə necə ləzzət edir? Səni nəyə görə tərif edir? Elədiyin yaxşı əmələ görə. Əgər sən Rəbbinin qarşısında elədiyin o yaxşı, ən yaxşı əmələ görə onun tərifinə nail olarsansa və bundan ləzzət alarsansa, zövq alarsansa, bu deməkdir ki, sən o əməli, elədiyin əməli doğru düzgün yerinə yetirmirsən. Bu da həmsinin namazın əzəmətinə dəlalət edir. Və bu xüsusda insanlar iki qismə bölünür. Namazını doğru düzgün qılanlar və namazında səhlənkar olanlar. Namazını doğru düzgün qılan kimsələri Allah Subhanahu taala Quran-ı Kərimdə mömin adlandırır. Onların nicat tapacaqlarını söz verir. Buyurur ki, möminlər həqiqətən də nicat tapmışlar. O kəslər ki, namazlarında mütidirlər. Yəni, onu vaxtında doğru düzgün şəkildə yerinə yetirirlər. Bunun tam əksi nədir? Allah s.ə.v. səhlənkarcasına namaz qılanlar barədə tam əksini xəbər verir. Onların ziyana uğrayacaqlarını və şiddətli əzaba düçar olacaqlarını buyurur. Vay halına o namaz qılanların ki, onlar namazlarında səhlənkardırlar. Demək, qardaşlar, namazı əzəmətləşdirmək üçün, insanlara onu sevdirmək üçün, həmçinin özünüzün onun şirinliyini dadması üçün cəmaatla bir yerdə namaz qılmalısınız və bir də o namazı təmkinlə, rahatlıqla yerinə yetirməlisiniz. Həmçinin namazın əzəmətinə dəlalət edən hədislərdən birində Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, kim malından Allah yolunda iki eyni şey xərcləsə, onu cənnət qapılarının birindən çağırıb, ey Allahın qulu, bu bir xeyirdir, deyəcəklər. Cənnət qapıları da bilirsiniz. Cənnətin 8 qapısı var. Peyğəmbər sallallahu aleyhi və sələm bunlardan bir neçəsinin barəsində bizə xəbər verir həmin hədisdə. Deyir ki, namaz qılanlar namaz qapısından, cihad edənlər cihad qapısından, oruç tutanlar Rəyyan adlı qapıdan, sədəqə verənlər də sədəqə qapısından cənnətə çağırılacaqlar. Bu vaxt Əbu Bakır radiyallahu anh deyir, atam, anam sənə qurban, ya Rasulullah. Bu qapıların hamısından çağırılanlar olacaqmı? Yəni, elə bir kimsə olacaqmı ki, hər bir qapıdan onu çağırsınlar? Peyğəmbər sallallahu aleyhi və sələm deyir, bəli. Və mən ümid edirəm ki, sən onlardan olacaqsan. Bu hədisi danışmaqda məqsədim nədir, qardaşlar? Namaz qılanların ayrıca qapısının olması. 8 qapısından biri, cənnətin 8 qapısından biri namaz qılanlar üçün ayrılır. Bu da namazın əzəmətinə dəlalət edir. Namazdan möhkəm yapışın. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, bu ümmətin son itirəcəyi əməli namazdır. Namazını ki itirdin, bil ki, artıq hər bir şeyini itirmirsən. Bu həyatın ləzzəti qalmır. Bu həyatda mömin adam ancaq namazdan ləzzət alır. Çünki namazda Rəbbi ilə xəlvətə çəkilir. Rəbbi ilə xəlvətə çəkilir. Və yenə həmişə olduğu kimi mövzumuzdan kənara çıxmaq istəyirəm. Bir ibratamiz rəvayət danışmaq istəyirəm. Keçən söhbətimizdə mən sizə Əli ibn Əbi Talib radiyallahu anhunun gözəl nəsiyyətini danışdım. Həmin nəsiyyətində Əli ibn Əbi Talib deyir ki, tələskən, şayələr yayan və sir saxlamayan kimsələrdən olmayın. Yoxsa başınıza şiddətli, məyus edici bir bəla gələr
və uzun sürən böyük bir fitnəyə məruz qalarsınız. Həmin söhbətimizi mən tələsmək xüsusunda danışdım. Bugün isə şayələr yaymaq barədə danışacağım. Əvvəla, onu deyim ki, şayələr yaymaq möminə xas olan sifətlərdən deyil. Bu bir. İkincisi, kişiyə xas olan sifətlərdən deyil. Kişi gərək bu işlə məşğul olmasın. O dedi, bu dedi, bu elə elədi, o belə elədi, o filan yerə getdi, bu filan yerdən gəldi. Bu kişiyə yaraşan şey deyil. Belə şeyləri danışmaq olar. Yəni, sahabələr gəlib Peyğəmbər sallallahu aleyhi və sələmə deyərdilər, filan kəs filan yerdə filan qəbahəti elədi. Lakin nə vaxt bunu deyərdilər? Dəqiqləşdirdikdən sonra, əllərində əsas olduqdan sonra, yoxsa boş-boş danışmaq artıq şayiəyə çevrilir. Və Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, kişinin Allah yanında yalancı olması üçün hər eşitdiyini danışması kifayətdir. Rasulullah sallallahu aleyhi və sələm, baxın, görün, şayələr yayan, söz gəzdirən, dedikodusu olan kimsələr barədə nə deyir? Deyir, söz gəzdirən adam cənnətə girməz. Görürsünüz təhlükəsini. Söz gəzdirməyin təhlükəsi olduqca böyüdür. Söz gəzdirən, dedikodu yayan adam cənnətə girməyəcək. Yəni, bu o demək deyil ki, əbədi cəhənnəmlik olacaq. Əbədi cəhənnəmlik yalnız müşriklər, kafirlərdir. Lakin cəhənnəmdə yanacaq. Elədiyi o günahın cəzasını alacaq. Nəinki cəhənnəm? Rasulullah sallallahu aleyhi ve sellem bir gün sahabələrin öz yuxusunu danışır. Hədis olduqca uzun hədisdir. Əsas yerini deyəcəm sizə. Deyir, məni Cəbrail və Mikail gətirdi və bir nəfəri göstərdi. Baxdım ki, o yerdə oturub, başqa birisi də onun başının üstündə dayanıb, əlindəki dəmir qarmaqla onun ağzını qafasına dək cırır. Sonra bu biri tərəfini cırır, bu tərəf bitişir. Yenidən bu tərəfini cırır, o tərəf bitişir. Beləcə onun ağzı qiyamətə dək cırılacaq. Deyir, soruşdum, bunun halı niyə belədir? Dedilər ki, bu adam yalan şayələr buraxar və onun dediyi o yalan doğru söz kimi hər tərəfə yayılarmış. Fitnə fəsad salarmış. Budur onun cəzası. Qəbirdə də əzab çəkəcək o insanlar, cəhənnəmdə də. Belələri barədə Yəhyə ibn Əbi Kəthir Əl-Yəməmi rahiməhullah gözəl bir söz deyir. Tarixə qızıl hərflərlə yazılası sözdür, həqiqətən də. Deyir ki, söz gəzdirən adam bir saat ərzində sehirbazın bir ildə törətdiyi fəsaddan artıq fəsad törədir. Söz gəzdirən adam bir saat ərzində görün nə boyda fəsad törədir. Və bilirsiniz, ən böyük sözü gəzdirən də bu günkü gündə mediadır. O qədər boş-boş şeylər yayırlar ki, və çox təəssüflər olsun ki, ağıllı insanlar o cür ağılsız söhbətlərə, boş söhbətlərə inanır. Bu da labüddür, bu da təbiidir. Çünki Məhəmməd sallallahu aleyhi ve sellem bu haqda artıq əvvəlcədən xəbər verib. Qiyamətin əlamətidir bu əlamət. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, vaxt gələcək, doğru danışan adamlara inanmayacaqlar, yalan danışana inanacaqlar. Xain adama etibar olunacaq, etibarlı insanlara inanmayacaqlar. Əmanət verilməyəcək. Və həmin dövrdə çobanlar danışacaq. Sahabələr bilir çoban nə olan şeydir. Ancaq onu da bilirlər ki, Rasulullah s.ə.v qoyun otaran çobanı qəsd eləmir. Başqa bir şey qəsd edir. Soruşurlar, ya Rasulullah, kimdir onlar? Peyğəmbər s.ə.v deyir ki, hər kəsin işinə qarışan, hər kəsin eybini tutan, onlara tənə vuran alçaqlar. Qiyamətin əlamətidir, qaçılmazdır. Bu əlamətlər zuhur edəcəyi zaman sadəcə bizə səbr etmək gərəkdir. Səbr eləmək, çünki yaxşının qədrini yaxşılar bilir.
Belə şayələr yayan adamın bu fitnəsinin qabağını almaq üçün nə etməliyik, qardaşlar? Əvvəla cəmaat arasında həmin adamları ifşa eləməliyik. Sonra onun yaydığı şayələrə inanmamalıyıq. Təsəvvür edin, 15 ili bir-biri ilə qardaş olan adamlar bir şayəyə görə qardaşlığın üstünə bir xət çəkir. Belə şey olar. Halbuki mömin qardaşı barədə 70 cür üzr axtarıb tapmalıdır ki, bəlkə buna görə edib, bəlkə buna görə gedim oturum o ilə bir danışım, görüm nəyə görə edib, dərdi nədir, bəlkə məcbur olunub bunu eləməyə və s. Həmçinin bu şayələri yaymağa həmən adama əxlaqla qadağan eləmək. Əxlaqla deyəndə nəyə qəst edirəm? Yəni vurmaqla, söyüşlə və s. yox. Tərbiyəsizlik müsəlmana yaraşmaz. Əxlaqla qorxudursan onu ki, bu şayəyi yaymağın nəticəsi sənin üçün pis olacaq. Qəbirdə də sənə əzab gözləyir, cəhənnəmdə də. Və əgər o adam bundan da qorxmursa, Allahdan qorxmursa, onda onu tapşırırsan Allaha. Yəni Allaha dua edirsən ki, Allahım, onun fitnəsindən məni qoru. Onun layiqli cəzasını ver. Həmçinin qeyd etmək istəyirəm ki, insanlar arasında sülh yaratmaq məqsədi ilə, islah etmək məqsədi ilə söz gəzdirmək caizdir. Gəlirsən bir nəfərə, bir qardaşa deyirsən ki, filan kəs sənin barəndə filan yaxşı sözləri dedi. Halbuki heç deməyib. Sonra gedirsən həmin adama deyirsən ki, filan kəs sənin barəndə filan sözləri dedi, təriflədi sən. Halbuki heç o da onu deməyib. İki tərəfi barışdırmaq üçün, islah etmək üçün bu sözü gəzdirirsən arada, bu da vallahi ki, bəyənilən əməllərdəndir. Qiyamət günü onun savabını qazanacaqsınız. Peyğəmbər s.ə.v deyir ki, bir şeyi qeyd edin, ən gözəl söz də Rasulullah s.ə.v-in sözüdür. Yəni, öz sözünlə yox, Peyğəmbər s.ə.v-in sözləri ilə insanları islah edin. Hədis danışmaqla, ayə danışmaqla, bunu təbliğ etməklə insanları islah edin. Rasulullah s.ə.v deyir ki, mənim sözümü eşidib əzbərləyən və onu eşitdiyi kimi başqalarına təbliğ edən kimsəyə Allah rövnəq verər. Dünyada və axirətdə onu üzləri parlayan kimsələrdən, saadətə qovuşanlardan, uğur qazananlardan edər. İnsanlara bunu təbliğ edin. Peyğəmbərin gözəl əxlaqını həmişə demişəm, misal çəkmişəm, bir daha misal çəkirəm. Muhammed sallallahu aleyhi və səlləm əxlaq baxımından ən ali əxlaq sahibi olub, belə deyil? Bu əxlaq sahibinin əxlaqı Quran-ı Kərimdə zikr olunur. İnnəkə lə'alə xuliqin azim. Sən həqiqətən böyük əxlaq sahibisən. Gör, bunu ona kim deyir? Aləmlərin Rəbbi. Sən böyük əxlaq sahibisən. Və onu bu cür əxlaq sahibi kim edib? Kim onu bu cür əxlaq sahibi kimi yetişdirib 40 il ərzində? Allah s.ə.v. 40 il onun gözəl əxlaqı verir, sonra onu Peyğəmbər göndərir. Və bu gözəl əxlaq sahibini İslam gəldiyi gündən indiki günə qədər onu sevməyənlər gözdən salmağa çalışırlar, çalışmırlar. Elə gəldiyi gün ən yaxınları onu gözdən salmağa çalışırdılar. Onu söyürdülər, başına zibil atırdılar, üzünə tüpürürdülər, namazda gətirib belinə onun murdar şeylər qoyurdular. Əzizlərinə işgəncələr verirdilər. Vətənindən qovub çıxartdılar. Bütün bunlar Peyğəmbər s.ə.v-in əxlaqından zərrə qədər naqisləşdirir. Əksiltdimi? Əksiltdimi? Xeyr. Əksinə onu ucaltdı. Elə ucaltdı ki, 15 əsrdir onu gözdən salmaq istəyənlər çalışırlar, heç nəyə də nail ola bilmirlər. Tarix boyu Nuh Aleyhisselamın dövründən indiyə qədər İblis insanlara öz üslubunu öyrədir. Bir adamı ucaltmaq üçün, süni şəkildə, müvəqqəti olaraq insanlara sevdirmək üçün onlara heykəl qoymaq və şəkillərini hər yerdə asmaq. İlk dəfə bunu kimlər edir? Nuh Aleyhisselamın qovmu. O 5 əməli salih insan ki olur. Onlar vəfat etdikdən sonra
Onların qövmü qərara gəlir ki, bu 5 əməli salih insanın şəklini, heykəlini hər yerdə düzəldib qoysunlar ki, onları görəndə onların yaxşı əməlləri yada düşsün, onlar kimi yaxşı işlər görsünlər. Baxın, məqsədləri yaxşı idi. Bunu pis məqsədlə eləməmişdilər. Ancaq onlardan sonraki nəsil gəlir, iblis gəlir onlara vəsvəsə edir ki, həmin o heykəllərə ibadət olunsun. Beləliklə də Allaha şərik qoşmağa başlayırlar. Bu misalı çəkməkdə məqsədim nədir? Məqsəd odur ki, insanlara sevdirmək üçün onların şəklini, heykəlini hər tərəfə yayırdılar. Eləcə də tarix boyu insanları sevdirmək üçün idealları o cür uzaldıblar. Lakin siz mənə deyin, Məhəmməd sallallahu aleyhi və sələmin haradasa bir heykəlini, şəklini görmüsünüzmü? Olmaya, bütün dünya bu adamı tanıyır. Və onu sevir və əminliklə deyirəm, vallahi ki, 24 saat onun adı yer üzündən əskilmir. Adı çəkilir hər zaman, hər an, təsəvvür edirsinizmi? Necə? Azanla. Azan axı bilirsiniz, vaxtın dəyişməyi ilə dəyişir. Burada azan indi verildisə, 10 dəqiqədən sonra, məsələn, Şamaxıda verilir, bir 20 dəqiqədən sonra Qubada verilir. Beləcə, dünyanın hər yerində hər an azan verilir və azanda 2 dəfə nə deyilir? Əşhədu ənnə Muhammədən Rasulullah. Allah uzaldır onu. Şayələr yaymağın pis nəticəsi barədə gözəl bir rəvayət var. O rəvayəti oxuyacağam. Sonra bu rəvayətdə olan o incəliyə diqqət yetirməyinizi xahiş edəcəm. Demək, Amr İbn Əbu Qurra Əl-Kindi rəvayət edir ki, atam Əbu Qurraya xəbər verdilər ki, Salman Farisi ilə Huzeyfə ibn Yəmən arasında incilik olub. Atam Salmanı axtarıb tapdı və ondan bu inciliyin səbəbini soruşdu. Salman da onun əlindən tutub evinə apardı ki, evində rahat oturub söhbət eləsin. Ayaqüstü bu məsələni müzakirə eləməsinlər. Və deyir, əhvalatı ona danışır, sonra görün nə deyir. Deyir, Hüzeyfə elə sözlər danışır ki, Rasulullah s.ə.v bunu ancaq bəzi adamlara qəzəbləndikdə deyərdi. Mən isə bu haqda soruşanlara, diqqət edin, mən isə bu haqda soruşanlara Hüzeyfə nə danışdığını daha yaxşı bilir demişəm. Mən istəmirdim ki, cəmaat arasına ədavət düşsün. Diqqət edin, Salman həm Hüzeyfəni müdafiə edir, həm də niyyətinə baxın, istəmir cəmaat arasına ədavət düşsün. Onlar isə, o sual verənlər, gedib Hüzeyfəyə dedilər ki, Salman sənin danışdıqlarını nə təsdiqləyir, nə də təqzib edir. Beləliklə aranı qarışdırırlar, iki böyük sahabəni qabaq-qabağa qoyurlar. Lakin onlar görüşür, öz aralarında dil tapır, beləliklə də şübhə aradan qalxır, məsələni həll edirlər və yenədən mehriban olurlar. Əsas diqqət çəkən nədir, qardaşlar? Burada Salman Farisiyə sual verən adamlar elə-belə adamlar deyildi. Tabiinlər idi. İkinci xeyirli nəsildən idi. Buna baxmayaraq şeytan onları da yoldan çıxartdı. Buna baxmayaraq şeytan onları da fitnəyə saldı. Əgər onlar Salman Farisinin dediyini olduğu kimi Hüzeyfəyə danışdığını daha yaxşı bilir sözünü gedib Hüzeyfəyə desəydilər, heç bir fitnə baş qaldırmayacaqdı. Əvvəla sözü dəyişdirdilər. Salman radiyallahu anh'a xəyanət elədilər. İkincisi, bu şayəni yaydılar. Üçüncüsü də olsun ki, məqsədləri onların arasını barışdırmaq yox, arasını vurmaq idi deyə bu fitnə baş qaldırdı. Odur ki, qardaşlar, fitnənin baş qaldırmaması üçün əsas şeylər bunlardır. Birincisi, deyilən sözü dəqiqləşdirmək. İkincisi, məsləhət deyilsə onu yaymamaq. Üçüncüsü isə hətta yaydıqda belə məqsədin ədavət salmaq yox, islah etmək, sülh yaratmaq olmalıdır. Onda Allah Subhanahu taala
ilk nəsilə verdiyi o mehribançılığı sizə də nəsib edəcək. İlk nəsil deyəndə mən sahabələrə qəsd edirəm. Sahabələr Mədinə əhlindən söhbət gedir. Avs və Xəzrəc qəbilələri 100 illərlə öz aralarında müharibə edirdilər. Qan düşməni bilirsiniz nə olan şeydir? Bunların barışmağı mümkün deyildi. Allah subhanahu teala da Peyğəmbərinə deyir: "Ləv ənfəqtə mə fil ardı cəmiən mə əlləftə beynə qulubihim." Sən yer üzündə olan var dövlətin hamısını onlara versəydin, onları bir-birini barışdıra bilməzdin, qardaş edə bilməzdin, arasında mehribançılıq yarada bilməzdin. Mehribançılığın kökü qəlbdədir, qəlblər də Allahın barmaqları arasındadır. Allah subhanahu teala deyir ki, Allah əlləfə beynəhum. Allah onları mehriban elədi, qardaş elədi. Qardaşlar, qəlblər kimin əlindədirsə ona müraciət edin ki, müsəlmanları mehriban eləsin. Müsəlmanlar bir olsunlar. Bir-birinə qarşı o nifrət qəlblərindən çıxsın. Rəbbinizə yalvarın. Öz gücünüzə, öz bəlağətinizə, öz elminizə, öz hafizənizə arxayın olmayın. Xüsusilə qeyd etmək istəyirəm ki, söz gəzdirən adamın aqibəti necədirsə, necə olacaqsa, o sözü ona deyən adamın aqibəti də o cür olacaq. O da cənnətə girməyəcək. Elə adamlar var ki, özlərini həddən artıq ağıllı hesab edir. Özü kölgədə qalmaq istəyir, sözü atır ortalığa, o sözü başqaları yayır və fəsad törənir, ondan heç kəsin xəbəri olmur. Halbuki birinci dəfə bu sözü o atıb ortalığa. Hə? Onlara elə gəlir ki, onlar kölgədə qalacaq, onlara heç kəs tanımayacaq. Allah ki, tanıyır. O söz gəzdirən adamın fəsadı nəticəsində nələr baş verirsə, əgər qanlar axıdılırsa, kiminsə namusuna toxunulursa, kiminsə malı qəsb edilirsə və s. zülümlər olursa, o günahların hamısından o sözü ilk dəfə deyənə də çatır. Ona da cəza çatacaq. Əli ibn Əbi Talib radiyallahu anh deyir ki, nalayiq söz danışanla onu cəmaat arasında yayan kimsə eyni dərəcədə günah qazanırlar. Eyni dərəcədə günah qazanırlar. Və nalayiq sözlərin ən pisi bilirsiniz nədir? Bir var, insanlar arasında fəsad törədəsən, deyəsən ki, filan kəs filan sözü dedi. Bu dəqiqləşdirildikdən sonra İncili aradan qalxır və yenidən əmən-əmanlıq olur. Bunu bərpa eləmək asandır. Ancaq bidəti ki, yayırsan insanlar arasında, bunu yenidən təzdən düzətmək çox çətindir. Çox çətin. Və Peyğəmbər sallallahu aleyhi və sələmin adından danışılan yalanın da günahının dərəcəsi o biri günahlardan, yəni yalanlardan olduqca üstündür. Çox böyükdür. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, kim mənim adımdan yalan danışarsa cəhənnəmdən oddan yerini hazırlasın. Hədislərin birində deyir ki, ahirətə yaxın, diqqət edin, bu da Peyğəmbərlik möcüzələrindəndir. Necə deyibsə, elə də baş verib. Ahirətə yaxın bir çox göfçular və yalancılar meydana gələcək. Onlar sizə nə sizin, nə də atalarınızın eşitmədiyi uydurma hədisləri danışacaqlar. Hər yerindən qalxan dindən danışa bilər, qardaşlar. Onlardan uzaq olun, uzaq. Nə badə sizi haqq yoldan saptırıb fitnəyə məruz qoysunlar. Hədisi Müslim rəvayət edib. Hərdən açırsan televiziya vasitəsilə hansısa bir verilişə baxırsan və görürsən ki, din haqqında hansısa bir show biznes aləminin bir nümayəndəsi danışır, adam çox sıxılır. Məyus olur ki, subhanallah, həqiqətən də axirət yaxınlaşıb. Və hərdən həmin adam danışıq əsnasında deyir ki, yox, bu elə belədir, hökm verir. Mən Quranı 3 dəfə oxumuşam, bu belədir. Adam laf özündən çıxır ki, subhanallah. Alimlər cürət edib danışmırdılar dindən ki, birdən xətaya yol verərlər. Məsələn, İbn Teymiyyə rahiməhullah deyir ki, 100 təfsir oxumayan adam hansısa bir ayəni təfsir eləməməlidir.
Qorxuludur bu. Allahın adından nəsə danışmaq. Fətva vermək. Və bir qəribə hədis də danışacağım sizə. Çox maraqlı hədisdir. Bunu da İmam Muslim rəvayət edir. Abdullah ibn Məsud radiyallahu anh deyir ki, həqiqətən şeytan insan qiyafəsinə girib hər hansı bir toplumun yanına gəlir və onlara yalan hədislər danışır. Beləliklə də onlar firqələrə bölünürlər. Sonra onlardan biri deyir, üzdən tanıdığım, lakin adını bilmədiyim bir adamın filan hədisi danışdığını eşitmişəm. Bunun əslində şeytan gəlib deyir, çıxıb gedir. İnsan qiyafəsində. Heç kəs də onu tanımır. Ona görə bu dinin üstünlüyü nədədir? İsnadda. İsnad bilirsiniz də nədir? Filankəs filankəsdən eşitdi bu hədisi, o da filankəsdən, o da filankəsdən, o da sahabədən, o da Peyğəmbər sallallahu aleyhi və sələmdən. İsnadı səhihdirsə, isnadda olan ravilərin hamısı etibarlıdırsa, hədis səhih olaraq qəbul olur. Sizə sual verə bilərlər ki, kim sübut eləyə bilər ki, bu hədis səhihdir? Elə deyən, onu deyən adam Qurana da şübhə ilə yanaşa bilər ki, kim sübut eləyə bilər ki, bu Allahın kəlamıdır? İnsanlar yazıb da. Elə deyil. Belə deyə bilərlər. Ancaq bunun həm elmi yolla sübutu var, həm də məntiqlə. Elmi yolla ona sübut eləməyə çalışsan, o başa düşməyəcək səni. Deyəcəksən ki, hədisin isnadının səhih olması üçün ravilərin arasında bağlılıq olmalıdır, zəncirvari getməlidir rəvayət. Etibarlı olmalıdırlar, hafizələri güclü olmalıdır. Rəvayət başqa bir rəvayətə müxalif, şəz olmamalıdır. Rəvayətin içində başqa bir naqislik, illə deyilir ona, olmamalıdır. Bunları izah eləsən də o hədis terminlərini bilmir. Başa düşməyəcək, cahildir. Quran-ı Kərimdən desən ki, Quran-ı hafizlər bunu rəvayət eləyə-eləyə şəcərələri var. O vaxtdan bu dövrə kimi heç bilməyəcək şəcərə nə olan şeydir. Sən onu məntiqlə necə, loğru dillə necə başa salırsan? Deyirsən ki, Allahın kəlamı bərəkətli kəlamdır. Allahın kəlamı bərəkətli kəlamdır. Quran-ı Kərimi Allah Taala nazil edib. Elədir? Və Allah da söz verir Quranda. Səhv eləmirəmsə, Nəhl surəsində. İnnə nəhnu nəzzəlnə zikrə və innə ləhu ləhafizun. Qur'anı biz nazil etdik. Sözsüz ki, biz də onu qoruyub saxlayacaq. Birinci sualım. 15 əsrdir onu qoruyur, qorumur. İkinci sualım. Elə bir kitab göstərin ki, hətta başqa səmavi kitablar Quran qədər oxunsun. Quran qədər əzbərlənsin. Quran qədər paylanılsın. Quran qədər təbliğ olunsun. 6 yaşından 100 yaşına kimi milyonlarla insan, müsəlmanlar bu kitabı əzbər bilir. Bu kitabın bərəkətli olmasına işarədir. Və dəbdən də düşmür. Yəni, adam bir dəfə oxusun, sonra maraqsız gəlsin, ona yox. Adamlar var ki, 3 gündən bir xətm eləyir onu. Ayda 10 dəfə oxuyur. Dəbdən düşmür. Elə bir kitab varmı ki, onu adam oxusun, bir dəfə, 2 dəfə, sonra bezməsin? Var elə bir kitab. İnsan əməyinin bəhrəsi hamısı insanı sonra son nəticədə bezdirir. Bir dəfə, 2 dəfə, 10 dəfə oxu, sonra yorulacaqsan. Ancaq Quran-ı Kərimi oxuyursan, ondan doymaq bilmirsən. Bu kitabın bərəkətini göstərir. Allahın kəlamı olduğunu sübut edir. Həmçinin də Məhəmməd sallallahu aleyhi və səlləmin hədisləri. Əgər hədisdirsə, Allah tərəfindən vəhiy ilə nazil olmuş, Peyğəmbərin sallallahu aleyhi və səlləmin dediyi bir kəlamdır. Mə yantiqu anil hava in huva illə vahiyyun yuhə. O heç nəyə özündən danışmır. Danışdığı hamısı vəhiy vasitəsilə nazil olmuşdur. Diqqət edin. Allahın kitabından sonra bizim üçün etibarlı, səhih hesab olunan kitablar var. Hədis kitabları. Buxari, Muslimin səhih əsərləri. Bu əsərləri yer üzündə milyonlarla, 10 yaşından 100 yaşına kimi milyonlarla əzbər bilən insanlar var. Əzbər. Bəziləri də hətta isnadı ilə əzbər bilir. Başqa bir kitab göstərin.
Başqa bir kitab ki, o kitabı insanlar sevə-sevə əzbərləsinlər. Bu da həmin o kitabların, həmin o hədislərin bərəkətinə dəlalət edir. Və bu söhbətimi, bu nəsiyyətimi bir hədislə tamamlamaq istəyirəm və istəyirəm ki, bu hədisi qulağınızda sırğa edəsiniz. Bu hədisə əməl etsəniz, özünüz ya yaxşı insanlardan, ya pis insanlardan olacaqsınız. Özünüz bilin. Seçim sizdədir. İxtiyar sahibisiniz. Dində məcburiyyət yoxdur. Rasulullah sallallahu aleyhi və səlləm bir gün sahabələrinə sual verir. Sizə ən xeyirliniz barədə xəbər verimmi? Sahabələri bəli deyə cavab verdikdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. O kəslər ki, onları görəndə Allah yada düşür. O adam ki, onu görəndə yaxşı işlər görmək yadına düşür. Yaxşı işlərdən danışırsan, yaxşı işlər görməyə can atırsan, bil ki, o insan müsəlmanların ən xeyirlilərindəndir. Sonra Rasulullah s.ə.v yenə sual verir. Sizə ən pisiniz barədə xəbər verinmi? Baxın, onlar da müsəlmanlardır. Biz onlara kafir, müşrik demirik. Onlar da müsəlmandır, ancaq ən pisləridir. Sahabələr bəli deyə cavab verdikdə Rasulullah s.ə.v buyurur. Söz gəzdirənlər, dostların arasını vuranlar və təmiz adamlara şər yaxanlar. Söz gəzdirənlər, dostların arasını vuranlar və təmiz adamlara şər yaxanlar. Müsəlmanların ən pisləridir. Allah bizləri bu xüsusiyyətlərdən uzaq eləsin. Amin. Allahdan istəyim budur ki, bizi namazlarımızı vaxtlı-vaxtında, doğru düzgün, ələl-xüsusda rükü və səcdələrini tam şəkildə yerinə yetirməyə müvəffəq etsin. Amin. Qiyamət günü bu namazları bizim üçün bir nur, lehimizə bir dəlil və bir də nizat tapmağımız üçün bir səbəb etsin. Amin. Sonra da bizi cənnətin hər bir qapısından, ələl-xüsusda namaz qapısından Firdos cənnətinə çağrılan kimsələrdən etsin. Amin. Allahım, bizə qıldığımız namazlarımızın şirinliyini daddır. Amin. Və onları bizim üçün gözümüzün ağı qarası olan ən çox sevdiyimiz əməllərdən et. Amin. Bizi o mömin bəndələrindən et ki, onları görəndə Allah yada düşür. Amin. Allahım, İslamı və müsəlmanları izzətləndir. Amin. Şirki və müşrikləri alçalt. Amin. Dinin düşmənlərini darmadağın et. Amin. Və muvahhid qullarına zəfər bəxş elə. Amin. Allahım, bu məmləkətə və digər müsəlman məmləkətlərinə əmin-amanlıq və arxayınlıq bəxş et. Amin. Ey aləmlərin Rəbbi, ey Allahım, ölkəmizdə bizə əmin-amanlıq bəxş et. Bizə haqqı haqq olaraq göstər və bizi haqq yola yönəlt. Bizə batili batil olaraq göstər və bizi ondan uzaq et. Subhanəkəllahumma və bihəmdik. Əşhədu ən la iləhə illə əntə, əstəğfiruka və atubu ileyk.